أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين نحمده ونشكره ونستغفره ونستعينه نتوكل عليه ونتوسل إليه الصلاة والسلام على سيدنا ونبينا وحبيبنا وتبيبنا والشفينا ومبلانا أبو القاسم المصطفى محمد وسمى الصلاة على إترة المكرمين وسيما بقية الله في الأرضين ولا الدائم على عَدَاهِ مجمعين من الآن إلى قيام يوم الطين أعوذ بالله من الشيطان الرجيم رب اشرح لي صدري ويسر لي أمري وحلو الأقدة من لساني يفكه قولي السلام عليك يا بقية الله يا هجة الله يا سيدنا ومولانا أغسنا وأدركنا انظر الينا Haqiqət çapdadır ki, Fatimə sallallahu əleyha. Mövzumuzun adı Behsətdən Zühradır. 2-ci gündə çıxış edirəm. İnşallah bu iki məfhum 10 gün ərzində daha da aydınlaşacaq və şəffaflaşacaq. İslam dini bugünkü izzət və şöhrətini dünən gecə dediyim 4 məfhuma borcludur. O 4 məfhum bir daha xatırladıram. Besət, yəni peyğəmbərlərin gəlişi, Qədrixu, Aşura və Zühurdur. Əvvəlcə dünənki söhbətimizdə bunu qeyd etdik ki, Ağıl tənha olaraq insanın saadətə qovuşdura bilməz. Ağıl tək və tənha insanın saadətə qovuşdura bilməz. Bəzi məqamlar var, ağıl müstəqil fikir yürüdə bilər. Demirəm, heç fikir deyə bilməz, deyə bilər. Aslan zulm pis bir şeydi. Səmavdan ayə gəlməsəydi belə ağıl bunu deyərdi. Lazım deyil bir ayə nazil olsun. Mənəvi səmanın qapısı bağlı olsaydı belə aql bizə deyir ədalət gözəl bir şeydir, zülm pis bir şeydir. Dini buyruqlarda aql bir mənbə kimi hesab olunur. Dinin mənbə kimi hesablanır. Necə ki məsələn Quran bir mənbədir. Ora müraciət olunur, ordan dilir. Aql da bir mənbədir. Əccə Peyğəmbərin sözü, imamətin sözü bir mənbədir. Ordan çıxarış edilir, söz dilir. Ağıl da bunun kimi. Amma çərçivəsi var. İcazə verin mənə biraz da mövzunu dərinləşdirim. Baxın, aql dini tapana qədər tək gəlir. Elə ki, tapdı dini, haqq dini. Tapandan sonra vəhy ilə birləşir gəlir köncü ağıl mənə istiqamət verir dinə tərəf yönəldir. Tək gəlir, gəlir, gəlir. Dini tapır, tapandan sonra vəhylə, vəhylə oldu. Ayədən, samadən nazil olan ayələr. Ya məsəl peyğəmbər də vəhyi deyil də peyğəmbərlərin sözü. Onlar da bir sözlər deyillər, ilahi sünnə. Elə el ki gəlir, tapır dini vəhylə sanki ələlə tutur, birləşir bütün əşirvə bəşəriyyəti aparmaq istəyir xoşbəxtliyə onu görə peyğəmbərlərin dəvəti əqlə zidd deyil əqlə zidd deyil əqlə söykənir çox maraqlı bir söz deyim sizə bu gün amma bu cümləki deyəcəm yaxşı bir cümlədir bunu yadda saxlayın inşallah peyğəmbərlərin bir iddiası var bir də dəvəti var. İddiası başqa bir şeydir, dəvətləri bir başqa bir şeydir. İddiaları nədir? Mən peyğəmbəram. Onun iddiası. Dəvəti nədir? Gətirdiyi ilahi buyruqlar, din. İddiası nə oldu? Mən peyğəmbəram. İddiası üçün mövcüzə göstərir. İnanın mənə ki, mən peyğəmbəram peyğəmbər olmasını sübut etmək üçün mövcud göstərir. Amma dəvəti üçün cəmiyyəti bəsirətlə qəbul etməyə dəvət eləyir. Daha mənə inanduz gəlin Kərcüranə gedib belə deyil dinimiz. İnanduz peyğəmbərəm, bəli. Daha gözləsiz yumun getdik. Yox. Gözləzi açıq şəkildə gələndiyi peyğəmbər. Dəlililə, sübutla bizim dinimizdir. Peyğəmbərlər İttiyası budur ki peyğəmbəri onun üçün möcüzə göstərir, amma danışdığı sözlər üçün dəlil deyir, sübut deyir. Çor-çorana kör aparmır bəşəriyyəti, gözü açıq şəkildə aparır bəşəriyyəti. Ayədeyimsən. Ad'u ila Allah ala basiratin. Mən cəmiyyəti dəvət edirəm Allah'a bəsirətlə, çor-çorana kör deyil. O peyğəmbər kifayət elədi sənə möcüzə gəlib də Osa peyğəmbər sən də di gözümüzü yumaq gedək yox mənə belə lazım deyil. Gözü açıq gəl. Mən istəyirəm siz anlayasuz, dəlillən sübutla mənim arxamca gələsiz. Bu dinin ana xəttidir. Davonu bir ayə nə deyir? Maraqlı. Di mən beləyəm peyğəmbər deyir və mən ittibani mənim arxamca gələnlər də belə olmalıdı. Mənə inandı, qutardı getdi yo dəlir və sübutunu. Ona görə dinini anlamayan bir insan ya cəmiyyəti özündə saxlayacaq, ya cəmiyyəti yanlış istiqamətə aparacaq. Bu dinin bizə buyruğudur, bəsirətlə gəlin. Başqa bir dənə də ayə deyim, bu ayə bir-bir digərinə qəşəng tamamlayır. İkinci ayə nə deyir? Və mən əhsanu qəulən minallah qula mimmen ta'alla vah amla salihan va qal innani minal muslimin ən gözəl söz bilirsənsə sözdür insanı Allaha istiqamətləndirən sözdür bəzi vaqtlarda insan Allahdan danışır özünü istiqamətləndirir Allah dey bu gözəl sözdür mənim üçün mənim üçün gözəl söz odur ki mənə istiqamətlənsin bəşəriyyət Və davamında nə buyurur? Deyin, mənim üçün gözəl söz mənə istiqamətləndirdiyiniz sözlərdir, eyni zamanda salih əməllə birgə. Çox nöqtə bir ayət və aməllə salihən. Həm mənə istiqamətləndir, həm də salih əməllər elə. Əməllə sözün biri digərini tamamlasın. Peyğəmbərlərin gəlişi nədir? Nə deyirlər ona? Bəsət. Siz araşdırırmısınız Beysət nə deməy idi ümumiyyətlə? Mən mövzumun adı odur, mən araşdırmışam və sizə indi təqdim edirəm. Mən mövzum adı Beysətdən zühuradır. Peyğəmbərlərin gəlişi niyə Beysətdadır? Beysət nə deməy idi ki? Beysət sözünün lüğəvi mənası nə demək? Qurandan bir dənə ayə deyim. Laqad ba'əsna. Ba'əsna, görsən ki, işlənib bu kəlmə. Fi kulli ummetin rasulən. Biz göndərdiyik bütün ümmətlərə peyğəmbər. Beysət gəlməsi işlənir. Bəssət sözü özü nə deməkdir? Ləğvı mənası ayılmaq, dirilmək, hərəkətə gəlmək. Süslüyü, tənbəlliyi kənara qoymaq. Ayılır birdən-birə hərəkətə gəlir. Buna deyirlər bəssət. Qiyamətin adlarından biri bilirsiniz nədir? Qiyamətin adlarından biri həza yomul bəss. Quranda gəlib. O da elə bəssət kəlməsidir qiyamət adlarından biridir. Bəsət. Liya qiyamətin adı bəsətdir. Çünki qiyamətdə nə olacaq? Ölülər dirilir. Qəbirdən qalxır. Torpaqdan qalxır. Dirilir. Nəticə qiyamətdə ölülər dirilir. Peyğəmbər də gələndə sanki ölmüş cəmiyyət dirilir. Əlaqəsi var. Necə qiyamətdə torpaqdan qalxır? İndi bu burdan qalxacaq, bərzəx haləmindən qalxacaq, ondan sözüm yox. Necə qiyamətdə torpaqdan qalxacaq insanlar? Ölüllər diriləcək. Peyğəmbərin gəlişi ilə ölmüş cəmiyyət sanki dirilir. Düzdür, biz torpaqdan yaranmışıq. Amma biz torpaqdan ibarət deyil. Allah bizə öz ruhundan üfürüb. Nəfəhtu ruhundan üfürüb. Bunun mənası düzsün nədir? Peyğəmbərləri al bu dünyadan al. Dünya bir qəbir sandıqdır. Peyğəmbərsiz dünya qəbir sandıqdır. Peyğəmbər gələndən sonra dirilir cəmiyyət. Büzü bəziləri dirilmir. Ona görə Quranda ayədə va mən təbi musmayin mənfili quburu bəziləri hələ qəbirdən qalxmayıb, qəbir əhlidir. Ona sözünü də eşitməyəcəksən ayədə. Düyük qiyamətdə nə baş verəcək? Yer dəyişiləcək başqa bir yerinə əvəzlanacaq. Peyğəmbərlər də gələndə düzən dəyişir. İdeal bir cəmiyyət yaranır. Elə bir düzən ki, orada Allaha qovuşmaq asan olur. Maniələr gedir. Allahı aparan yolun qabağında sədd dolmur. Ola bilər bir insan getmək istəmir. O yolu getmir. Amma heç kəsə mane ola bilmir. Peyğəmbər gəlir, belə bir dənə düzən yaradır. Bunu geniş miqyasda dövrün imamı gəlib yaradacaq. Zuhurda bu baş verəcək. Zuhurda 124 min peyğəmbərin istəyi baş verəcək. 124 min peyğəmbərin arzusu da Zuhur. İmam zaman gör kimdir? 124 min nübüvvətin arzusu da Zuhur. Tam onların istəyi, yəni İbrahimin, İsmailin, O dəmənən bizim peyğəmbərə qədər olan bütün peyğəmbərlərin istəyi zuhurda gerçəkləşəcək. Bey sətdən zuhura. <laughs> Biraz işarə edirəm dağıdım. Məsələ öz həqiqətini gəlib çatmasını istəyir. Peyğəmbər gəlir, belə bir peyğəmbərlər gəlir, belə bir düzən yaratmağa çalışır ki mane ola bilməsinlər. Heç olmasa kim ki Allaha tərəf getmək istəyir, mane ola bilməsinlər. Ola bilsin kimsizə getmək istəməyəcək. Məsələn mən zühur haqqında araşdırarkən dövrün imamı gəldi, zühur anlayışı baş verdi, bir cəmiyyət quruldu. Ola bilərmi orada bir insan məsələn yenə də ibadət eləməsin? Ola bilər. Hadisdə bəsini qeyd olunur. Ola bilər ki, batanı. Amma heç kəsə mane ola bilmir. Heç kəsin qabağını ala bilmir. Çəkilib qanlara özüblər getməyə getməsin. İmam zaman zuhur eliyəndə gəlib yolu açacaq. Allaha aparan yolu açacaq. İndi kim istəyəcək gəcə, getməyəcək ondan şey. Düzdür, əksəriyyət o dinin gözəlliyini görəcək, Allaha üstəcək əksəriyyət. Çox. Amma yerdə az ola bilər bir qism kənarda qalsın. Mane ola bilmirlər. Quran-ı Kərimin ayəsidir. Və hum yan'un anah. Bəziləri var özləri getmirlər gedənlərini də qabağın alırlar. Peyğəmbər gəlir belə bir düzən yaradır. Bir var tək tək islah edəsin peyğəmbər. Bu peyğəmbər hacana qədər bu 23 ilə nə qədər tək tək islah eləsin. Bir də var o bir düzən yaradır, elə bir düzən ki, elə bir atmosfer yaradır ki, həmən təklər cəm halda rahat şəkildə islah ola bilənlər. Rahat şəkildə ya dukhuluna fi dinillahi afaja dəstə dəstə gəldilər dinə məkkə fəthindən sonra dəstə dəstə bir də misal yazdım sizə üçün baxın bir meyvə ki yetişir müəyyən bir iqlimdə yetişir də meyvələr var ki müəyyən bir iqlim var orada yetişir həmin meyvəni o iqlimdən götürüb gətirib başqa bir yerdə əksin ağacı Bir iki dənə meyvə yetişdirə bilərsən. Bir iki dənə meyvə yetişdirə bilərsən. Amma bütün ağaclar bər verməz. Bəhər bəhrə verməz, bəhər verməz. Bütün ağaclar verməz. Çünki niyə? Öz iqlimində deyil. Bir dənə, iki dənə yetişərlə meyvə. Amma bütün ağaclar yetişsin, yox yetişməyəcək. Peyğəmbər gəlir, ninir. Gəlir, dəyişir. Mühiti dəyişir. Mühür nə qədər dəyişir? 180 dərəcə. 180 dərəcə. Zulməti nurla əvəzliyir kitabun an zannahu ilək. Sənə kitab nasil demişik? Li tukhrija nas min az-zulmat ila'n-nur. Nənin xürofət bataqlığından, cəhalət fırtınasından, zəlalət burulğanından təəssübkeçlik zülmətindən çıxart bəşəriyyətin nuru ay peyğəmbər. Peyğəmbərin şibudur. Peyğəmbərlərin şibudur. Elə çıxartdır ilə sıravtil azizil hamid. Elə bir yola ki o yolu gedən qarvan izzətli və hörmətli olur. Eyni ilə Qufədən Şamə gedən qarvan kimi həm izzətdi həm hörmətdi. Əli zəncirlidir, ayağı zəncirlidir amma azaddır, həmən qarğan. Aczdılar, gözləri toxdu. Yorğundular, amma Allahın buyruqları müqabilində süs deyillər. Maddi nemətlərdən məhrumdular, amma şakir şükrəndilər. Beisət nə oldu? Bəsət yəni bir təlatun baş verir. Bir dəyişiklik baş verir. Bir hərəkət baş verir. Bəsət yəni bu dirilmə baş verir. Amma bu bəsət ilk öncə peyğəmbərin vücudunda baş verir. Qiyamət birinci peyğəmbərin vücudunda qopur. Bulaq birinci peyğəmbərin canında qaynayır, sonra həmən bulaq həmən pak vücuddan süzülür ümmətə. Bir insan ki önə keçdi, Allah vəlisi oldu, önə keçən insana Allah özü xüsusi istedadlar verir. Xüsus dərçə verir, geniş qəlb verir, dözüm verir, səbir verir, əzmkarlılıq verir. Bir əl də üstündədir. Kim ki getdi qabağa, Allahın işini görməyə başladı. Allahın inayəti üstündədir o arxayın olsun. Başqa bir də nə burdan çıxarım şey deyim. O insanlar ki istedadı çoxdur, dərrakəlidirlər, təfəkkürlüdülər, bacarıqlıdırlar, dözümlüdürlər, geniş qəlbin sahibidirlər. Onlar eşitsinlər mənim sözümü. Allahın sizdən gözləntisi çox böyükdür. Ona görə o qədər istedad veribsizsə. Cavab vericisiz uşaqlar. Çox istedad veribsə, bəsirət veribsə, dərəkə veribsə, əzm veribsə, iradə veribsə, sizdən böyük gözləntisi var. Xırda işlərlən aldatmayın özünüzü. Allah elə belə vermir. Elə belə verir? Yox. Birazsa getdün qabağa əl üstündədir Allah. O da deyim sizə müjdə. Sevinin. Əl üstündə də qoymur yox əslində. Çökməyədir. Deyiləmə məndən oldu. Əvveldə məndən sonra məndən ayrılmıq, məndən ola. Mənim təəssüratım budur ki Türəndinin xanım Zəhra ilə bu gün peyğəmbərin təəssüratım budur ki nəsə hamımıza verir peyğəmbər indi. Hüseyni çox sevir də. Hüseynini çox sevir də. Minbərdə xutbə eləyir baba, minbərdə. Xutbə edir. Hüseyn girdi qaçaqaça -qaça gələndə yığıldığı yerə. Minbəri dayandırdı, qaça Hüseyni yerdən götürdü. Xutbəsini dayandırıb Hüseyni götürür. Bu baba nəvə münasibəti deyil. Bu Həbibullah və Hüseyn münasibətidir. Başa salmaq süz ki, xutbə dayansın, gəl Hüseyni qaldırım yerdən. Gör nə qədər mühüm şəxsiyyət idi İmam Hüseyn ki, deyir, "Əgər bir insan susuz olsa, susuz, bir səkakamsa su içmir, Hüseyni xatırlasa, İmam Sadık Aleyhisselam diyor kutibe elfu hasene ona minden sevap yazdılar. Su içirsen ha. Su içerinden sen sen susuz yiydin ben su içirem ha. Sen susuz yiydin ben su içirem. İmam Sadık böyle deyir başka bir hadiste buyurur kim Hüseyin'in adını eşitse yani ben diyeceğim siz yüreğinizde diyersiniz. Kim Hüseyin'in adını eşitse 3 də belətsin ürəyizə deyən. Sallallahu aleyk. Ya Əbu Abdullah. Özüm də deyim. Sallallahu aleyk ya Əbu Abdullah. Sallallahu aleyk ya Əbu Abdullah. İmam Sadiq deyil, Hüseyn zəirisən. Elə bir Kərbəladadasan artıq. Evindən artıq çıxdın, getdin ara? Hüseynlərə minə. İndi evində değilsən o. Hardasən bəs? Hüseynlərə mindəsənsən. Əlbəttə gözbəyüm Həramdəsən. Həram nə gözəl məkan. Hənam Sadiq deyir: "Yecib ən yuktəbə yuktəbə biz zəhəbi." Bu hədisi qızıl suyu ilə yazsız yeri var. Hansə hədis? "Nəfəsul məhmum li zulməna tasbihun." Hüseynin əzadlarının nəfəsi subxanallahdır. Qızıl suyu ilə yazsın. Bir də ələləsələmən -e söz deyim sizə. Sura gedim bir qapıya. Ələləsəm -e belə buyurur: "Mən sırrəhu an yazur ila ashbahin nas bi rasulillah. Kim peyğəmbərin üzünə baxmaq istəyirsə. İndi bu düşüb yadova peyğəmbər görmək istəyirsən onu. Falyanzur ila Hüseyn ibn Ali. İmam Hüseynin üzünə baxsa kifayətə gəlir peyğəmbərə baxır." Ay Hüseynzadarlar, mən bir dənə belə bilirəm ki, süz can üstündə olanda İmam Hüseyn özü gələcək. Oxuduqlarımdan çıxartdı çıxarış eləmişəm. Bəzi insanların baş üstünə İmam Hüseyn gələcək. O gözəl simanı görən oxlanmağa da hazırdı, nizələrə də hazırdı. Düzüllər. Sait adını çəkin. İbn Abdullah. İmam Hüseyn namaz qılanda bir neçə nəfərə dedi dayanın namaz qılım. Bir də Səid idi, biri Zuheyd ibn Qeyni idi. Deydi dayanarsınız namaz qılım. Dayanarsan yoxsa yox? Səid dedi dayanaram. Onun bir dənə cümləsi var, ilk dəfə burada deyəcəm sizə. Mən deməmişəm ki, başqa qətiblər, xətiblər deyib. Səid gəldi, dayandı İmam Hüseynin qabağında, deyir namaz qəldir İmam Hüseyn əhləbeytlə. Bir neçə səhabə dayanıb, 6 nəfər deyə 7 nəfər. Düşman o tərəfdən aman vermir Hüseynə namaz qılmağa. Bax ona vəziyyətə. Tapışırığı verdilər ki, oxları vurun, qoymin namaz qılsın əhləbeyt. Kimdi bu tərəfdə namaz qılanlar? Bilirsiniz. Bu tərəfdə Zeynəbdi, Múcisəmdi, Səkinədi, Hüseynə piş namazdı. Dünya belə namaz görürdü, belə bir şey ox altın danamaz. Rəbi belə nəql edir. Oxlar bir-biri gəlir. Səid o büslər öz yerdə. Mən Səid haqqında nə demək istəyirəm? Bu Səid oxların qabağına atır özünü ki, hamu səyinə batmasın. Ox gələr adam qaçar, bu oxa tərəf qaçar. Oxlar bir-bir dəyir. Mən baxdım məktələ, 13 sene ox batdı bu Səidə sanki mən bu öz sözümdür belə başa düşürəm. Hər ox deyidici də döz Səid, döz. Hüseynələ namazın bitirməyib axı. Səid döz. Təvəqqətin olsun. Bəs günahlar ki varad diyin özüsə döz. Təvəqqətin olsun. Büzənə baş verir. Səid düz taqətin olsun. Elə ki İmam Səyyid də Assalamu aleykum, Rəhmətullah və bərəkətu bu sözlə Səyyid dizləri düşdü yerə, başı düşdü İmam Səyyidin dizlərinin üstünə. Amma orada bir cümlə işlətdi. Bax bu cümləni burada deyirəm sizə. Can verir. Sözə bax. Allahumma Səyyid deyir. Ay mənim Allahım, Əbliğ Nəbiyyəyə ən-nəslâm. Salamı peyğəmbərə çatdır bəsə çatdır. Həbibullah'a çatdır. 1. ikinci sözüm sənə budur ya Rəbb el-aləm. Da can üstündəyəm. Bədənimdə olan yaralardan peyğəmbərə xəbər ver. 3. Fa inni arattu bi zalik nusrata zurriyeti nabiyyk. Allah peyğəmbərə və də Nə Hüseyni tənaha qoymadım amma. Mən də Şeyni tənaha qoymamışam. Am son sözdür ya gedir cənnətə amma dərdinə bax Allah mə çatdır peyğəmbər və bu Allaha dediyisiz üzünü tutdu səyinə va feytu yəbnə rasulullah vəfalı oldum sənə yoxsa yox va feyta va feyta vəfalısan səid vəfalısan əhsan sənə əhsan sənə döz günahım müqabilində taqətan olsun O qədər döz. Orda ki daha taqətin olmadı, elə ki dizlərini düşdürəndə. Əhl-ə bəyts sənə alaraq ağışın, əgər tənha daysan, indi kömək edərəm mən sənə. Təkdirsən, gəl mən səni bu yolda aparım. Qovuşdurum sənə Allaha. Cavanlar, günaha bir dəfə yox demək azdır. Həç olmaz, 13 dəfə, 10 dəfə dün yox. Onunsu gör necə tutur əhli Beytə, elə pisən öz aparır. Qarvanı öz aparır. Çatdırır süz-zuhura. Bəli, bu qədər ki danışdım, bu gün bir qapını döyəydim, yerə çatdı da. Hansı qapını döyəyim? Ku salam verim ondan sonra döyəy qapını. Assalamu aleykü ya ummel masaib. Salam olsun sənə ey musibətlər anası Zeynəb. Kimdir Zeynəb? O, o, o şəxsiyyətdir ki Peyğəmbər özü deyir: "Mən Zeynəbi çox sevirəm." Rasuləkirəm deyir. Ravi belə nəql eləyir. Deyir elə ki karvan gəldi, Məhərrəmin ikisi çatdı, kərbi bəlaya. Hz. İmam Hüseyn sual verdi: "Bura haradır?" Cavab verdilər: "Kərbi bəla." İmam Hüseyn belə dedi: Əuzü billahi minal kər və belə. Bəla. Allah bələdən sənə sığınırım. Bəlalər başladı. Rəfi də ir gördüm. Çarvan gəldi çatdı. Kəcəbədən bir dana qadın düşür. Hüseyn qaçaqaça -qaça tərəf ona tərəf gedir. Gördüm Hüseyn tək getmir o. Əbülfəz də qaçır. Əli Əkbər də qaçır. Qasim də qaçır. Gördüm babələ hava üç dizlərin qoyduğu yerə. Zeynəb, yeri ayaqlarını qoyma. Qoy Əbəlfəzin ayaqlarının üstünə. Səyidəb düşürüs. Dir ravidi sual verdim kimdir bu? Dir cavab verdilər ki, bu xanım Zəhra balası Zeynəbdir. Qarşılamaq bu gündür. Amma belə deyillər. Dir Muhərrəmin 11-i baxdım həmən xadıma. Gördüm uşaqları bir-bir mindirir kəcavələrə. Əli qolu bağladı. Elək uşaqları mindirdi, sağa baxdı, sola baxdı, hamını mindirib. Qaça-qaça gördüm üz tutub qətilcə oğlan. Gəldi qətilcə oğlan, bir başı kəsilmiş bədən var idi. Üsünü qoydu o kəsilmiş bədənə. Ondan sonra qucağıladı. Durdu ordan, qaçdı Fəratın tərəf. Gəldi, dayandı Fəratın yanında o kəsib, doğranmış bədənin yanında. O nusra əllərin göstərdi dedi qardaş. Əbəlfəz bağ bacının qollarına bağladı. Ondan sonra deyir ordan ayrıldı. Ordan ayrıldı. Üz tutdu təzədən doymur. Bilmir Əbəlfəzlə qucaqlaşsın yoxsa İmam Hüseynlə. Gəldi təzədən yaxınlaşdı İmam Hüseynə. İmam Hüseynin bədənini qucaqladı. Allah məni bağışdı. Amma ona eşitdik ki 3 yaşlı bala qaçaqaça -qaça gəldi kacaksa gəldi dayan atasının qapağında o kəsibdən atacan atacan bax gör nəyin dillər əmməm Zeynəbə gör bibəvə dilər qolları bağlıdır düşmən indi hə, xanım Zeynəbi vurur həm 3 yaşlı balanı vurur ələ və lənətullah ələqə qul saləməlləllah allah bizi xanım Zeynəbdən ayırsın